liderimiz Heydər Əliyev cənabları bizim qəlbimizdə, ürəyimizdədir. Bizim uşaqlarımızın qəlbində, ürəyindədir. Dövrlərində xalqı üçün əvəzolunmaz xidmətlər göstərən müstəqil Azərbaycanın memarı və qurucusu, dünya şöhrətli siyasətçi, ümumili lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümü mayın 10-da Fəxri Xiyabanda ümumxalq ziyarəti ilə qeyd edilib. Burada yaşanan istiham xalqın ulu öndər Heydər Əliyevə sonsuz məhəbbətinin daha bir parlaq təzahürünə çevrilib. Ümumili liderin Azərbaycan naminə gördüyü müsilsiz işlər ona tarixdə və yaddaşlarda əbədi yaşarlıq qazandırıb. Heydər Əliyev böyük Azərbaycanlı idi və qürurla deyirdi: "Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam." Bu dahi şəxsiyyətdən söhbət düşəndə hər kəs ilk növbədə Heydər Əliyevin xalqına, vətəninə olan böyük sevgisini, Azərbaycanın dövlət müstəqilliyinin dönməzliyini və əbədiliyini təmin etdiyini vurğuluyor. Təsadüfü deyil ki, dahi şəxsiyyətin uyduğu Fəxri Xiyaban bugün xalqımızın müqəddəs ziyarətgahına çevrilib, məzarını daim gül çələngləri, tər çiçəklər bəzəyir. Ziyarətçilər arasında bütün nəsillərin nümayəndələri vardı. Yeni yetməni də, cavanı da, ahlı da buraya bir his çəkib gətirir. Heydər Əliyev olan sevgi və məhəbbət. Özü də onlar təkcə paytaxtı təmsil etmirlər. Burada Azərbaycanın bütün güşələrindən, xarici ölkələrdən olan çoxsaylı qonaqları görmək olar. Fəxri Xiyabana gələn ziyarətçilər arasında gənclər daha çox üstünlük təşkil edirdilər. Bu da təsadüfü deyil. Xalqımızın ümummilli lideri Heydər Əliyev həmişə savadlı, bacarıqlı, vətənini, millətini sevən gənclərə qayğı ilə yanaşır, onlara böyük etimad göstərirdi. O çox gözəl bilirdi ki, hər bir ölkənin, hər bir xalqın tərəqqisində gənclər müstəsna rol oynayır. Fəxri Xiyabana üz tutan hər kəs yaxşı bilir ki, ümummilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi hər iki dövrdə xalqımız və dövlətimiz üçün misilsiz işlər görüb, xilaskarlıq missiyasını axıradək yerinə yetirib. Fəxri Xiyabana insan axınının ardarası kəsilmirdi. Bu insanlar özlərinin ümummilli liderinə, xilaskarına dərin ehtiramlarını ifadə etmək üçün bir daha buraya gəlirdilər. Onu mənən öz aramızda görsək də fiziki mənada o yoxdur bugün. Bu bizim üçün, Azərbaycan xalqı üçün ən kədərli hallardan biri. Heydər Əliyev cənabları demək olar ki, təkcə Azərbaycan üçün yox, bütün dünya siyasətində ən görkəmli, ən tanınan bir şəxsiyyət olmuşdur. Biz hamımız onun davamçılarıyıq və bugünkü çiçəklənən Azərbaycanda, bugünkü durumumuzda inşallah həll olmayan problemlərimizin həll istiqamətində getməkdə hamısı onu göstərir ki, bu onun qoyub getdiyi siyasətdir. Bir də ki, necə deyərlər, yaxşı lider o lider deyir ki, yaxşı idarə eləsin. Yaxşı lider o liderdir ki, həm də özündən sonra yaxşı idarə eləyən birini qoyub gedə bilsin. Biz də bütün bunları Heydər Əliyevdə görmüşük. Həmişə də uca tutaraq onu özümüzə lider kimi tanıyıb və onun qoyub getdiyi, Azərbaycanın möhkəm qoyub getdiyi təməllinin qurulmasında əlimizdən gələn eləyəcəyik ki, Azərbaycanımız daha da inkişaf etsin, daha da gözəlləşsin, daha da dünyada tanınsın, hörmətli olsun. Bütün mənalı ömrünü xalqa həsr edən bu nurlu şəxsiyyətə bəslənilən sevgi sonsuzdur. Azərbaycan xalqı dahi rəhbərinin tarixi xidmətlərini heç vaxt unutmayacaq. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.